Aleyküm əsələ. Bura kim baxır? Mən baxıram. Aşağıdan 5 başka kent verir. Neçəliyə bura? 13 mal elde gəbik. Hopşum, nə çatar, nə batar. Tarihsən sən mənə? Ha, pulu ver buraya. Pulu ver. Sən mənə tarihsən ha? Yok, tamam bura. Buraya çatır, buraya çatır. Mən, hava da patent aldım. Ela aşağı sal ha. Haber bırak onu. Sadece ben aşağı sal. Ela. Ne yapar ya da? Ne yapar ya da? Paket yiyor. Ne yapıyorsun?